Ərbaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə Məlik Aslanov küçəsindən 300-400 metr məsafədə 4 otaqlı bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, bax bu evin yoludur, bax buradan bir giriş darvazasıdır hörmətli izləyicilər. Bax buradan rahat darvaza qoymaq olar, bax bu hissədən. Buradan darvaza qoymaq olar. Sadəcə darvaza qoymayıblar, həyəti də var. Keçən il həyəti ilə tanış olan hörmətli izləyicilər. Evin iki tərəfə də çıxışı var. Buradan giriş istəsə də həyətinə tamit daşlar döşənilib. Yüngirvari ağacı var. Bax buradan da bir giriş istəsi var hörmətli izləyicilər. Buradan da bir giriş qapısı var. Həyətiyənin sahəsi. Çəkdim hörmətli izləyicilər. Keçən il evin içi ilə də tanış olağın kombi sistemləri çəkilib. Ev qoşadaşdan inşa edilib. Özünə tikilən bir evdir hörmətli izləyicilər. Hörmətli izləyicilər, videomuza baxdığınız zaman abunə olmağı unutmayın. Abunə olan zaman zıngırov işarəsini aktiv edin ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Keçən il evin içi ilə tanış olaq. Hörmətli izləyicilər, bura giriş hissəsi devin. Bak, kürsüsü də var xeyli. Haradasa 6-7 dar kürsüsü var. Demək, buradan çıxan kimi sağ tərəfdə bir mətbəxtdir. Mətbəx mebelləri olduğu kimi evin üstündə qalır, hörmətli izləyicilər. Buradan arıza, hamamdan santar qovuşağı arızadır. Burada hamamdır. Təmiri vəziyyətdədir, hörmətli izləyicilər. Əlavə də burada sol tərəfdə də bir dənə santar qovuşağıdır. Burada təmiri vəziyyətdədir. Keçən indi otaqlarında tanış olan hörmətli izləyicilər. Hörmətli izləyicilər, bax burada zal hissəsidir. Təxmini 30 kvadratı var, 5-in 6-ya bir zalıdır. Tavanlar da çəkirəm diqqətlə baxın hörmətli izləyicilər. Demək, hörmətli izləyicilər, bu evin bir dənə qapılarında biraz yüngülvari problemi var. Qapılarında ev yiyəsi öz üstündə verir. Bax, burada da geniş bir yataq otağı. Təxmini haradasa bura bir 20-25-24 kvadrat olar. Geniş bir yataq otağıdır. Çəkirəm diqqətlə. Baxın, hörmətli izləyicilər. Demək, bir yataq otağı da buradadır. Qeyd edirəm, qapıların hörmətli izləyicilər, ev yiyəsi öz üstündə əlavə qapısı var. Üstündə verəcəyəm. Burada haradasa bir 16 kvadrat olan bir otaqdır. Hörmətli izləyicilər, bax bu ev 65 minə dəyərləndirilir, ev yiyəsində də danışmaq olar, aşağı yeri də var hörmətli izləyicilər, qiymətləndirilib. Bax, burada bir yenə geniş bir, haradasa 18 kvadrat olan bir yataq otağıdır, geniş bir yataq otağıdır hörmətli izləyicilər, otaqlar da genişdir. Hörmətli izləyicilər, diqqətlə çəkdim hamızı. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Bəyənməyi unutmayın, abunə olmağı unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrin versin. Yenə də qeyd edirəm, qiyməti 65 minlə qiymətləndirilib, aşağı yerdə var.